Məsumlar bitirirəm söhbətimi. Sözümü bitirirəm. Məsumlar, 14 məsumun hamısı. Buna çalışıblar ki, müstəqil insanlar formalaşdırsınlar. Fikir versəniz, məsumlar özlərinə tərəfdə dəvət eləyəndə, Allaha tərəfdə dəvət eləyəndə ifrat təbliğat üsullarına müraciət eləmiyiblər. Çox bəzəsinlər, düzəsinlər, dairdən qabıqdan ki, cəmaatı manipulasiya eləyə, eyb yoxdur, hər yolla haqqa bağlayaq. Məsumlar ağır hərəkət eləyiblər. Çox fədakar olublar. Gecələr deyib Peyğəmbər ağlayıb dua eləyirdi cəmaatin hidayəti üçün. Allah deyirdi, bu qədər özü öldürmə. Amma əməldə o qədər də səs-küy salmayıblar ki, cəmaat müstəqil şəkildə haqqa bağlansın, müstəqil olaraq bağlansın. Ona görə də imamlar qərib qalıb. Ona görə imamlar tək qalıb. Haqqın məzlumiyyətinin səbəblərindən biri budur ki, batil yolda olanlar hər vasitə ilə çəkir, cəmaatın da psixologiyasını tutur, necə, nə eləmək olar. Bunlar da deyir, ələl-əsələmdir ki, o psixologiyanı mən hamdan yaxşı bilirəm. Qalsa bu cəmaatı özümə tərəf çəkməyə, onlardan mahir bazararam bunu, amma mənim yolum deyil bu. Mən qarşımdakına hörmət eləyirəm. Qarşımdakı özü qərar verməlidir, şuurlu seçim eləməlidir. Adam az gələcək, qoy gəlsin. Eyb yoxdur, məni öldürəcəklər, qoy öldürsünlər. Amma mən hətta cəmaatın belə deyə də qul olması bahasına iqtidar istəmirəm. Mənə azad cəmiyyət lazım. Mən iqtidarı nə edirəm ki? Qüdrəti nə edirəm mən? Mən qüdrət mənim nəyimə lazımdır? Mənə lazımdır insanlar azad şuuru seçim eləyə bilsinlər həyatda. İmam Hüseynin yoluna baxın, qəribədir. Cəmaat vəd verər, başına adam yığar. İmam özündən adamları ayırır. Kərbəla yolunda nə qədər adamı deyir ki, sənə yol pulu da verirəm, çıx get, sənin işin deyil bura. Bu gəlib, həmin o, necə deyim, haya düşüb gəlib, küyə düşüb gəlib, elə bilir burada nəsə var, qazanc var. O da onların hamısını açıq deyir ki, bu ölüm kərvanıdır, bu şəhadət kərvanıdır. Özündən qopardır, özündən qopardır. Çünki görür ki, düz qoşulmayıblar. Nəinki ifrat cəzb eləmir, əksinə getməklərinə şərait yaradır. Getməklərinə şərait yaradır. Getmək üçün nə bəhanə tapa bilər adam ki, qoysun, getsin. İmam özü o bəhanəni verir. Nə deyir? Aşura gecəsi hamını toplayır. Eşitmişsiniz bir sərkərdə yanındakılarına deyə gedin. Olmayıb tarixdə. Ham deyir, qalın. Yaxşı olacaq, əli olacaq. Birinə bir şey vəd eləyir. O birinə, o belə demir. Hamını toplayır. Birdən bəhanə tapmağa çətinlik çəkərlər. Deyir ki, bunların davası mənləndir. Sizdən işlər yox. Sizin qalmağınız da mənə kömək eləməyəcək. Mən də sizdən razıyam. İndiyəcən bəsdir. Sədaqət üzü göstərdiniz. Çox sağ olun. Ayrılıb gedə bilərsiniz. Qapı açır. Qapı açır ki, gedin. Nə üçün? İstəyir ki, müstəqil, şuurlu seçim əsasında qalanlar qalsın. Azad adamlar qalsın. Mənə şuurlu seçim edən adam lazımdır. Birinin oğlu əsir düşür İmam Hüseynin sahabələrindən. Deyir ki, ağa mənə xəbər gəlib ki, övladım əsir düşüb. İmam dərhal deyir ki, ged, eşitmişəm ki, əsir düşüb, ged. Deyir, baxır Əli Əkbərə, ağlayır. Deyir ki, necə gedim? Mənim övladım sənin övladından artıqdır. Da belə kişilər lazımdır. Əksinə istiqamət verir. Hətta Həzrət Abbasa, Həzrət Əbəlfəzə baxır, deyir, sən nənəm, sən də gedə bilərsən. Hamımıza aiddir. Sual verirəm. İmam Hüseyn istəmir onlar qalsınlar. Əlbəttə ki, istəyir qalsınlar. İstəyir qalsınlar ki, xoşbəxt olsunlar. İstəyir qalsınlar. Bəs niyə deyir gedin? Qalıb necə qalacaqlar? Məsələ bundadır. İmam Hüseyn istəyir ki, onlar tam azad özləri qərar verib qalsın. Müstəqil, şuurlu seçim əsasında qərar verib qalsın. Onların qalmağının qiyməti ondaydı ki, qalmaqlarına mani olur ki, daha yaxşı qalsınlar, keyfiyyətli şəkildə qalsınlar. Ona görə onlar dəyər tapdı oldu Kərbəla şəhidi. İndi milyonlarla insan gedir İmam Hüseynin adının yanında, onlara da salam verir Kərbəlada, təzim eləyir. Milyonlarla insan gedir onların qəbrinin başına dolanır. Niyə görə? Ona görə ki, onlar azad və müstəqil kişilər idi. Özləri şuurlu olaraq imamı seçdilər. Heç bir yan təsir, əksinə hər şey ziddinə idi imamın.
bütün ictimai təbliğat. İmam özü də el elirdi ki, qoy mən onlara təzik eləmiyim ki, məndən qalsınlar. Bütün bu maniələri aşıb, qalandan sonra, ondan sonra deyil, cənnətdə yerlərini göstərdi. Yəni, da artıq yetişdiniz siz. Və salam. Da siz bütün bu əks təbliğatları, mərhələləri keçdiniz. Bugün Kərbəlada xeymələr qurulur bugünlərdə. Deyir, xeymələri elə qurmuşdular ki, Əhl-i Beytin kişiləri qadınların yanında olsun uşaqlar, məhrəmlər yanında olsun. Deyir, qızlar tez-tez gəlirdi Həzrət Əvəlfəzin xeyməsinə, baxırdı ki, əmimiz buradadır, ürəklənirdilər o qorxulu səhrada. Mən bir alimdən bunu eşitmişəm, deyir, İmam Hüseyn istəyirdi söz açsın, öz şəhid olacağından xanım Zeynəbə demək istəyirdi. Xanım Zeynəb sözü dəyişirdi. Olur, adam bir şey bilir ki, baş verəcək, amma üzə vurmur, keçir üstündən. Həzrət Zeynəb bilir ki, bu karvan hara gəlib, nə üçün gəlib. Amma imkan vermir ki, İmam Hüseyn söz açsın. Hey sözü dəyişir. Nəsə demək istəyəndə gedir güvənəklə sən məşğuldur. 9 gün İmam Hüseyn hey istəyir ki, bu söhbəti gətirsin şəhid olacağına. 9 gün bu baş vermir. Hey sözü xanım Zeynəb dəyişir. Bu uzanır, uzanır, uzanır Aşura gecəsinə qədər ki, artıq sabah döyüşdür. Bunu Aşura günü həmişə mən danışıram. İmam Səccad Aleyhisselam deyir ki, bibim Zeynəb mənə qulluq elirdi, mən qızdırma içində idim. Elə bil ki, gəldim məqam tapdı İmam Hüseyn ki, Zeynəbə sözü açsın da nəhayətdə, sabah döyüşdür. Onsuz da ikisi də bilir, amma görə söz danışılsın, hazırlasın onu. Ha istəyir hazırlasın, Həzrət Zeynəb qaçır. Aşura gecəsi oldu nəhayət. İmam Səccad deyir ki, bibim mənə qulluq eləyə-eləyə gördüm ki, atam işarə eləmək üçün, xanım Zeynəbə söz salmaq üçün, sözü gətirmək üçün şeir oxudu ərəbcə. Ya dəhr, uffin ləkəmin xəlili. Dedi, ay vəfasız dünya. Deyir, sakitliydi, bibim bu sözü eşidəndə gördüm ki, qəhərləndi və özünü saxlayamadı. Artıq söhbəti İmam Hüseyn şeirlə açdı. Şeirlə. Şeirlə xəbər verdi. Güya öz-özünə şeir zümzüm eləyir. Amma Zeynəbə eşitdirir ki, artıq ayrılıq vaxtı gəlir. Deyir, Həzrəti Zeynəb qaçdı. İmam Səccad Aleyhisselam deyir ki, məni qoydu, getdi ona tərəf və deyir, çatanda gördüm ki, çarşabı yerlə sürünə-sürünə gedir. Və deyir, yıxıldı yerə. Yıxıldı, özündən getdi. Deyir, İmam Hüseyn onu özünə gətirdi və dedi, bacı, ehtiyatlı ol ki, şeytan səni azdırmasın. Peyğəmbər məndən üstün idi, getdi. Əli məndən üstün idi. Anam Fatimə, atam İmam Həsən. Xanım Zeynəb deyir ki, onların biri gedəndə digəri ilə ovundururdum ürəyimi. Sən axırıncı yadigarımsan, axırıncı əmanətimsən. Səndən ayrılmaq çətin olacaq. Bunu nəzmə çəkib şair. Bu gecə axır ömrüm, şəbi hicrandı bacı. Mən sənə oğlum Əli Leyliyə mehmandı bacı. Eyləsin zibi kənar, Əkbəri Leyla bu gecə. Yatmasın sübhə tək o, bülbülü şeyda bu gecə. Eyləsin öz gülünə yaxşı tamaşa bu gecə. Sübh açılsa görəcəkdi, gülü xəndandı bacı. Bu gecə axır ömrüm, şəbi hicrandı bacı. Mən sənə oğlum Əli Leyliyə mehmandı bacı. Ümmü Leyla eləsin zinət Əli Əkbərinə. Sürmə çəksin balamın ahu baxış gözlərinə. Şanə vursun o mələk mənzərimin tellərinə. Gərçi zinətsiz özü bir məhitəbandı bacı.
Bu gecə axır ömrüm, şəb hicrandı bacı. Mən sənə oğlum Əli Leyliyə mehmandı bacı. Əsgərim dərrə hicananı da candan keçəcək. Əlləri müstəbalam su yerinə qan içəcək. Boğazın xəncər bürran kimi peykən biçəcək. Şiir xarəm bu minada quzu qurbandı bacı. Bu gecə axır ömrüm şəb hicrandı bacı. Mən sənə oğlum Əli Leyliyə mehmandı bacı. Gözüm Abbasa baxır, qəlbidə artır ələmim. Verəcək baş, qalacaq baş açıq əhli hərəmim. Sınacaqdır qoşunum, həm yatacaqdır ələmim. Şaxəsi sərv qədi, ziynət-i meydandı bacı. Bu, bacı ilə qardaşın münacatıdır. Bu günlər çox çətin idi qızlar üçün. Onlar hörmətli bir mühitdə böyümüşdülər. Əhl-i beytin davranışına mən baxmışam kitablarda. Xanım Zəhra məsələn İmam Hüseyni belə çağırardı. Ya Səmərətə Fuadi, ya Qurrətə Eyni, ay gözümün nuru, ay ürəyimin meyvəsi. Nəvaziş içində böyüyən uşaq birdən elə çətin vəziyyətə düşəndə iki qat ağır olur. Onlar səhrada yaşayan uşaqlar deyildi. Tikanlı səhralar onlar üçün yad yerlər idi. Və həmişə hörmət, izzət, məhəbbət görmüşdülər. Ona görə bunu oxuyanda mənim ürəyim çox yanır. Düşmən yazır, düşmən danışır. Deyir ki, biz çadırlara hücum eləyəndə, keçən illərdə də bunu demişəm, o çadırları dairə varı düzəltmişdilər. Yəni, arxadan qaçış yox idi. Deyir, biz gəldik, onlar deyir, bizə tərəf gəldilər. Onlar başa düşmürdülər ki, biz neynəmək istəyirik. Onların ağlına gəlmirdi. Onlar bilmirdilər ki, uşağa əl qaldırmaq olar ümumiyyətlə. Bunlar döyülmək görməmişdilər, ağır söz eşitməmişdilər. Ona görə düşmən deyir ki, biz onlara tərəf gələndə bunlar bizi qarşılamağa çıxdılar. Deyir ki, mən biz qamçıları çıxardanda deyir, onların gözündə elə vəhşət gördüm. Çox qorxulu bir hal aldılar. Çünki döyülən uşaq adiləşir onun üçün. Amma ehtiram olunan, hörmət görən uşaq ağılına sığışdırmır deyib, biz qamçını çıxardıb onları vuranda gözlərində heç vaxt görmədiyimiz bir vəhşət işarəsi var idi, əlaməti var idi. Deyib, biz başladıq atlar qabağında onları qaçırtmağa. Təsəvvür eləyin Hüseynin övladlarını, qızlarını. Və deyir, həmişə axı qızın bir çətinliyi olanda nəsə o təhlükə olan kimi atasına tərəf qaçar. Deyib, qeyri-ixtiyari qaçdı atasının nəşinə, bədəninə tərəf. Gəldi, dedi, atam nə uzanmısan, görmürsən neyin illər, görmürsən ki, bizi at qabağında qaçırırlar. Deyir, ey səkinə, salamı məni sevənlərə çatdır, İmam Hüseynin sifarişidir. Onlara denən ki, nə vaxt səhərin su içsələr məni yad etsinlər. Nə vaxt bir şəhid cənazəsi gəlsə, əvvəl mənə ağlasınlar. Bir qərib adam öləndə mənə ağlasınlar. Xalqımızın bu adəti var. Mən fikir vermişəm ki, şəhid cənazəsi gətiriləndə, cavan adam öləndə, ya Hüseyn deyər, bu İmam Hüseynin sifarişidir. O uşaqlara ağlamaq da qadağan idi. Bunları tarixdən danışıram, amma mən əfsanə danışmıram. Tarixdə qeyd olunub ki, ata səsi eşidən kimi, ata naləsi eşidən kimi, uşaqların ağlamaq səsini eşidən kimi qamçı ilə başlarının üstündə durub vururdular. Ağlamağı da qadağan eləmişdilər. Uşaqlar içində çəkirdi. O qızlardan birinin balaca ürəyi dözmədi. Ürəyə qəm çöktüyücə dözmədi ürəyi. Şamın xarabəsində xanım Zeynəb deyir ki, gördüm gecə oyanıb yenə ağlayır. Durdum yuxudan, dedim, qızım, niyə aram olmursan, niyə yatmırsan, yemək istəyirsən, su istəyirsən. Dedi, acam, susuzam, amma nə yemək, nə su istəmirəm. Mən atamı istəyirəm. Atamdan başqa heç nə istəmirəm. Kim onun ziyarətinə gedib Şamda, Suriyada, deyirlər ki, oyuncaq aparır cəmaat onun ziyarətinə. Çox gözəl ənənədir. Qız uşaqları əlində oyuncaq gətirirlər onun məzarına. Mənası budur ki, yəni uşaq ağlayanda onu sakitləşdirəndə oyuncaq verərlər. Day atasının kəsik boğazını, kəsik başını gətirib qarşısında qoymazlar. Xanım Zeynəb deyir, elə ki, o başı gətirdilər xarabəyə, gördüm ki,
qolların çirmələdi, əvvəl qolların göstərdi atasına ki, bax gör qollarımı necə göyərdiblər. Deyir gördüm danışdı, Həzrət Zeynəb deyir gördüm səsi kəsildi, day danışmır. Elə bildim yuxuya gedib. Sevindim ki yuxuya gedib aram olub, atasını görüb sakitləşib, xanımlara dedim səs salmayın, deyəsən uşaq yatdı. Yaxınlaşanda gördüm, elə bir mənzərə gördü ki, Həzrəti Zeynəbin naləsi ucaldı deyə gördüm, baş düşüb bir tərəfə, İmam Hüseynin o 3 yaşlı qızının bədəni düşüb bir tərəfə. Əla lənətullah, ələl qavmi zalimin.